Azərbaycanımızla fəxr edirəm. Niyə fəxr eləmirəm? Bu boyda şükür Allaha igidlərimiz var, şəhidlərimiz var. Allah hamısına rəhmət eləsin. Getdilər Qarabağımızı aldılar. Qarabağ torpaqlarımızı geri qaytardıq. Mən həmişə sevinirəm. 30 neçə ildir biz hamımızı gözləyirdik. Sağ olsun bizim gözəl ordumuz. Sağ olsun prezidentimiz və onun da rəhbərliyi ilə bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə də can sağlığı, can sağlığı, can sağlığı.